Bugün 558 min seçici ilk dəfə səs verir. 20 yaşlı Səriyə Abuzərli də ilk dəfə səs verən gənclərdəndir. O, 23 saylı Nəsimi Səbail seçki dairəsinin 28 saylı seçki məntəqəsinə hamıdan əvvəl gəlmişdi. Səhər saat 8-də məntəqə seçki komissiyası açılmamış, Səriyə artıq səs verməyə hazır idi. Memarlıq və İnşaat Universitetinin 3-cü kurs tələbəsi olan Səriyə, qarşıma məqsəd qoymuşdum ki, bugün səs verdiyim məntəqəyə ilk daxil olan və ilk səs verən seçici mən olum. Dediyim kimi də etdim. Qəhrəmanımız belə deyir. İlk dəfə səs vermək çox doğrudan da qəribə bir şeydir. Çünki həmişə ilklər çox maraqlı olur və çox cəzbedici olur. Və ilk dəfə səs verən 500 min gəncdən biri olmaq və hal-hazırda məntəqəyə gəlmiş ilk seçici olmaq çox gözəl bir hissdir. Və bilirəm ki, səsim önəmlidir və hər birimizin səsi önəmlidir. 23 saylı Nəsimi Səbail seçki dairəsinin 28 saylı seçki məntəqəsi seçkiyə tam hazır idi. Məntəqə sədri qutuların şəffaflığını müşahidəçilərin önündə nümayiş etdirdi və qutular möhürləndi. Səhər saat 8 tamamda Azərbaycanın dövlət himni səsləndi və seçkiyə start verildi. Bu məntəqədə səs vermə Səriyə Abuzərli ilə başladı. Onun barmağına mürəkkəb vuruldu və bülütenini alıb pərdə arxasına keçdi. Artıq səs verib öz vəzifəsini yerinə yetirən Səriyə Abuzərli məmnun görünürdü. Heç də çətin bir proses deyil və heç də uzun çəkən bir proses deyil. İnsana sadəcə ən çox 5 dəqiqəsini ayırmaqla öz namizədini seçə bilər və növbəti 5 il üçün ölkəsinin taleyini müəyyən edə bilər. Növbəti 5 ildə Azərbaycanın daha yüksək nailiyyətlərini gözləyirəm. Ölkəmin bu 5 illikdə qazandığı uğurların 2 qatını, hətta 3 qatını gözləyirəm. Bu dövrdə 2015 Olimpiya oyunları Azərbaycanda keçiriləcək və bunun ölkəmizə və eləcə digər tədbirlərin ölkəmizə belə deyim, daha böyük yüksəliş gətirməyini gözləyirəm. İlk dəfə səs vermənin həyəcanını yaşayan Səriyə Abuzərlidən fərqli olaraq Mayıs Cəfərov və Teyyub Qafarov artıq bir neçə dəfə seçkilərdə iştirak ediblər. Bu seçki prosesinin daha nizam intizamlı olduğunu deyən seçicilər növbəti 5 il üçün gözləntilərindən də bəhs etdilər. Gözləntilərim, uğurları gözləyirəm. Xarici siyasətdir, iqtisadiyyatdır, sahibkarlıqdır, əlbəttə daxili hamısı. Nə gözləyirik? Şükür Allah, gözəl zamandır, hər şey yaxşıdır. Hələ bu forumda hələ necə deyərlər? Hələ bu cür gözəl zaman gözləyirik. Sakitçilik, əminamanlıq. Başqa nə istəyərik? Hər şey yaxşıdır. 28 saylı seçki məntəqəsində seçicilərin ümumi sayı 1131 nəfərdir. Məntəqədəki səs verməni İDİS təşkilatını təmsil edən 2 xarici müşahidəçi də izləyirdi. Məntəqə sədri seçkinin tam şəffaf keçirildiyini və səhər saatlarından seçicilərin fəal olduğunu deyir. Səhər-səhər açılan kimi 7 nəfər səs verdi, 1131 nəfər seçici siyahımız var, onlardan 7 nəfər qeydiyyatdan çıxıb, ölənlər də var, onları qeyd eləmişik, onlar çıxmışıq siyahdan, yəni ki, şəffaf, hamısına bildirişlər paylanıb, hamısı məlumatlandırılıb, 30 nəfər müraciət edib, onların 20-si ərzə ilə müraciət edib, onu isə telefonla müraciət edib, Allah qoysa günortadan sonra evə bizi kutu göndərəcək. Qeyd edək ki, 28 saylı seçki dairəsinin seçki məntəqəsində 15 nəfər ilk dəfə olaraq səs verir. Seçki məntəqəsinin ən yaşlı seçicisinin isə 87 yaşı var. Onun səs verməsi üçün evinə seçki qutusu aparılacaq. Ülviyə Sənqızı, Vüsal Vidadioğlu, Yurt Xəbər.